Rusiyanın Xaricişlər Naziri Sergey Lavrovun İrəvanda görüşləri faydalı keçib. Bütün səviyyələrdə görüşlərin əsas mövzusu Qarabağa dair üç tərəfli razılaşmanın şərtlərinin icrası ilə bağlı olub. Ermənistanın baş naziri səlahiyyətlərini icra edən Nikol Paşinyan söz verib ki, İrəvan razılaşmaların icrası üçün bütün addımları atacaq. Ermənistanın baş naziri səlahiyyətlərini icra edən Nikol Paşinyan Rusiyanın Xaricişlər Naziri Sergey Lavrovla görüşdə nikbin əhval-ruhiyyədə olub. O, heyətlər arası görüşdə bildirib ki, İrəvan Qarabağla bağlı üç tərəfli bəyanatın icrası üçün bütün səyləri göstərməyə hazırdır. Biz həmçinin üç tərəfli formatda konstruktiv dialoqun təmin olunması üçün maksimum səy göstərməyə hazırıq, deyə Paşinyan qeyd edib. Lavrov isə bildirib ki, hazırda fəaliyyət göstərən üç tərəfli işçi qrup iqtisadi və nəqliyyat kommunikasiyalarının blokdan çıxarılması məsələləri ilə aktiv şəkildə məşğuldur. Rusiya sülh məramlarının Qarabağdakı fəaliyyətinə gəlincə Lavrov deyib. Biz Dağlıq Qarabağda sülh məramlı kontingentimizin səylərini davam etdirəcəyik. Üç tərəfli razılaşma sülh məramlı missiyamızın səlahiyyətlərini təmin edir. Ermənistanlı həmkarı Ara Ayvazyanla görüşdə isə Lavrov qeyd edib ki, Qarabağda vəziyyət normallaşıb. Xırda insidentlərin qarşısı Rusiya sülh məramları tərəfindən operativ və səmərəli şəkildə alınır. Rusiyanın sülh məramlı kontingenti təhlükəsizliyin qarantı kimi çıxış edir, deyən diplomat bildirib ki, Moskva Cənubi Qafqazın dayanıqlı iqtisadi inkişafının təmin olunması üçün Bakı ilə İrəvan arasında dialoqun qurulmasında maraqlıdır. Rusiyanın xeyir rəhbəri Qarabağda dinc həyatın qurulması üçün aparılan prosesləri siyasiləşdirməməyə çağırıb. O bildirib ki, proses kifayət qədər çətin gedir, çünki bu regionun birləşdirilməsi marşrutları ilə əlaqədar məsələlər həll olunur. Delimitasiya, demarkasiya, granitsi. Это практически понятные. Sərhədlərin delimitasiya və demarkasiya məsələləri həll olunur. Bunlar regionun rahat nəfəs alması və dinc həyat yaşaması üçün həll edilməsi lazım olan praktik, başa düşülən şeylərdir. Sözü gedən məsələləri sonraya saxlayıb, əvvəlcə siyasi diskussiyalarla məşğul olmağa cəhd edənlər bütün prosesi alt üst edir. İnsanlar, həm azərbaycanlılar, həm də ermənilər uzun 10 illər və 100 illər ərzində bir-biri ilə yaşadığı kimi normal yaşamağa başlayanda siyasi məsələləri həll etmək daha asan olur. Как это было многие-многие десятилетия и столетия. Onda qeyd edilir ki, Lavrov bəzi erməni jurnalistlərin təhrik edici suallarına cavab verməkdən yayınıb. O, Qarabağdakı vəziyyətlə bağlı artıq açıqlama verdiyini bildirərək əlavə şərh verməyib. Bəxtiyar Fətullayev, Nigar Əhmədova, ATV Xəbər.